Hörmətli sədər, Britaniyanın humanitar təşkilatı olan Halo Trust 2000-ci ildən bu yana Qarabağda mina əleyhinə fəaliyyət aparıb. Dövlətimiz həmin ərazilərdə kənar kampaniyalara qarşı çıxdığı halda son 20 ildə minaların təmizlənməsinə xeyirxah missiya kimi etiraz elənməyib. Nəticədə 2000-dən artıq tank, 9000-dən çox piyada əleyhinə mina hələ işğal dövründə məhv edilib və 4.8 milyon kvadrat Mitter ərazi təhlükəsiz vəziyyətə gətirilib. Yüzdən çox işçi heyətə malik olan bu qurum təmizləmə prosesini 5 rayonnda aparıb. Lakin 2 il əvvəl Ermənistan hökuməti on minlərlə erməninin həyatını elə o dövrdə xilas edən Britaniya təşkilatını, mina ərazilərinin xəritəsini eləcə də müxtəlif xarakterli hərbi və təhlükəsizlik informasiyalarını Türkiyə və Azərbaycanın məxfi xidmət orqanlarına verməkdə suçlandırıb. Səndə mə həmin kəşfiyyat sənədlərinin əldə olunması hesabına ordumuzun tank və topları, hava hücumundan müdafiə sistemləri düşmənə dəqiq zərbələr vurub. Silahlı qüvvələrimiz güvənli yollardan keçərək qələbəyə nail olublar. Təsəvvür eləyirsinizmiş, iş, işçilərin az qala yarısını yerlilərmənlər təşkil edən bir qurumu müharibədəki məğlubiyyətə və həm də günahkarlıq ittihamına qurban vermək, özlərini məsuliyyətdən kənarda saxlamaq üçün istənilən böhtana hazırladılar. Təbii ki, təşkilat ittihamları raddeliyib və sonradan İrəvan rəsmiləri öz mövqelərindən geri çəkiliblər. Yeri gəlmişkən Ermənistanda təşkil sözü gedən qurumu deyil. Eləcə də UNICEF-in yerli rəhbəri Marian Hattingqidə ölkəmizlə gizli işbirliyində günahlandırıblar. Casus qalmaqalına müharibə vaxtı Britaniyanın MI6 təşkilatını, Almaniya parlament üzvlərini, Paşinyanın hətta məsləhətçilərini, bəzi hökumət üzvlərini O cümlədən Ermənistanın təhlükəsizlik qüvvələrini, ordu generalarını və zabitlərini, bu yaxınlarda isə bir neçə əskəri də qoşublar və onları da suçlandırırlar. Son 3 ildə məhkəmə orqanlarına daşılan cinayət işlərinin, yəni bu məsələ ilə bağlı sayı yüzdən çoxdur. Əlbəttə 44 günlük savaş dövründə məxfi strukturlarımızın peşəkarlığına Ali Başkomandan yüksək qiymət verib, lakin əgər hall oturaz mina xəritələrini ordumuza versaydı, son 3 ildə 57 nəfər insanımızın həyatı itirilməz, 245 vətandaşımız ağır yaralanmazdı. Ona görə də biz Zəngiləndən Ağdərəyədək böyük bir coğrafiyada qurguları ilə səbir və dözümləri ilə iş aparan bu qrupa təşəkkür edirik. Amma eyni zamanda bu dövrdə sülyarcı kontingent də bəyan eləyir ki, 26 minindən artıq minanı təmizləyibdir. Üst Üstə hesabladığımızda ərazilərimizin gözləniləndən də tez təhlükəsiz vəziyyətə gətiriləcəyinə inanırıq. Ona görə də bütün ərazilər minalıdır qorxusunu beyinlərə yeritmək, böyük qaydaşa zərbə vurmaq və düşüncələrə mina əhmləmək yol verilməzdi. Qarabağ özü boyda minaya çevirmək dövrü arxada qalıb. Biz yeraltı mina dağından yerüstü mina dağını qurmağı bacaracağıq. Sağ olun.